Salam dəyərli Xural izləyiciləri, verilişimizə günün önəmli bir xəbəri ilə başlamaq istəyirəm. İsrailin baş naziri Binyamin Netanyahu bugünkü video müraciətində çox maraqlı məqamlara toxunubdu. Həmin o, onun dediklərini yenə də sizin ixtiyarınıza buraxırıq. Deməli, Netanyahu nə deyib? Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken İsraildə səfərdə olarkən bizim açıq söhbətimiz oldu. Mən dedim ki, Amerikanın müharibənin lap əvvəlindən bizə göstərdiyi dəstəyi yüksək qiymətləndiririk, lakin mən bununla yanaşı digər sözlə dedim. Dedim ki, son bir neçə aydır Amerika Birləşmiş Ştatları administrasiyası İsrailə silah-sursat tədarükünü dayandırıb. İsrail Amerika Birləşmiş Ştatlarının yaxın müttəfiqidir. Blinken məni əmin etdi ki, Amerika Birləşmiş Ştatları administrasiyası maneələrin aradan qaldırılması üzərində işləyir. Mən inanıram ki, onun dediyi kimidir. Belə də olmalıdır. İkinci Dünya Savaşı zamanı Winston Churchill Amerika Birləşmiş Ştatlarına demişdi ki, bizə silah-sursat verin, işi başa çatdıraq. İndi isə mən deyirəm. Bizə silah-sursat verin, işi daha tez başa çatdıracaq. Netanyahu'nun Amerika Birləşmiş Ştatlarını tənqid edən video müraciətindən sonra Ağ Ev Amerika Birləşmiş Ştatları və İsrail arasında cümə axşamı baş tutmalı olan yüksək səviyyəli görüşü ləğv edib. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken NATO-nun baş katibi Jens Stoltenberg-lə keçirdiyi mətbuat konfransında deyib ki, Amerikanın İsrailə silah tədarükü dayanmayıb. Və digər portalda da qeyd edilib ki, Amerika Birləşmiş Ştatları prezidenti Joe Bidenin başlı məsələçiləri videoya görə qəzəbdən çıldırmış duruma düşüblər. Və bu və digər məsələlərlə bağlı mövzunu müsahibimiz Ümid Partiyası sədrinin müavini Anar İsayevlə davam etdirməyə çalışacaq. Müsahibəyə keçməzdən əvvəl xatırladım ki, verilişimiz ərəfəsində səsləndirilən məlumatlar haqqında daha ətraflı xural.com saytından öyrənə bilərsiniz. Xuralın X platformasının TikTok, Facebook, Instagram, Telegram səhifələrini Xural TV-nin YouTube kanalında izləməyi, bəyənib paylaşmağı unutmayın. Xoş gördük Anar bəy. Xoşunuz olsun, Maraqlı. Və siz eşitdiniz xəbəri, çox maraqlı bir məlumatdır. İstər-istəməz görünən nədir? Görünən odur ki, Amerika Birləşmiş Ştatları ilk günlər İsrail ilə Fələstin arasında müharibə qızışan vaxtlarda. Deməli, bir sanki təəssürat formalaşırdı ki, onlar sülh tərəfindədirlər, məsələnin sülh yolu ilə həll olunmasına çalışırlar və həqiqətən də Ağ Evin bu video müraciətdən sonra çıldırması, necə ki deyirlər, ifadə eləyirlər, həqiqətən də təbii bir məsələdir. Çünki Amerika Birləşmiş Ştatları ümumiyyətlə bu cür siyasəti pərdə arxasında saxlayır, amma görünən odur ki, Netanyahu bütün kartları artıq açıq şəkildə göstərir ki, ilk günlərdən bizə, deməli, çox yardım oldu, amma indi həmin o yardımlar kəsilib. Buna münasibətinizi bildirmək istəyərdim. Bilirsiniz, demək, Qəzza zolağında, Qəzza bölgəsində keçən ilin oktyabr ayından başlayan müharibə, yəni Həmasın təsiri nəticəsində, hücumu nəticəsində İsrail ilə Fələstin, yəni bu Həmas arasında olan qarşı durma yarandı və getdikcə bu qarşı durma ilk əvvəllər, bildiyiniz kimi, müvəqqəti xarakter daşıyırdı demək olardı. Lakin zaman keçdikcə artıq məsələnin daha ciddiləşdiyini şahid olduq. Yəni, artıq müharibənin elə bir fazasına gəlib çatıb ki, İsraillə Həmas müxtəlif deməli, cəbhədə demək ki, mübarizə aparılır. Bir şey qeyd edeyim, sizin qeyd etdiyiniz bu sonuncu, yəni Amerika Birləşmiş Ştatları, Netanyahu'nun Amerika Birləşmiş Ştatlarına qarşı səsləndirdiyi fikirdən əlaqədar bir şey mən qeyd etmək istəyirəm ki, bilirsiniz ki, İsrail dövləti demək olar ki, Amerika Birləşmiş Ştatlarının təbii müttəfiqidir və bölgədə eyni mövqeydən çıxış edirlər hər zaman. Və bir şey, həmçinin onu da qeyd etmək istəyirdik ki, bu günləri, yəni ümumiyyətlə dünyanın geosiyasi vəziyyət elə bir hala gəlib çıxmışdır ki, elə bir şərtlər, elə şeylər diktə edir ki, artıq hətta bu müharibə başlayanda 3-cü dünya müharibəsinin başlanğıcı kimi demək xarakterizə olunur ki, Fələstinlə, yəni Fələstində baş verən qəza zolağında Həmasla toqquşmada, İsrailin toqquşması 3-cü dünya müharibəsinə
yol açacaqdır. Və gördüyünüz kimi getdikcə zaman, yəni oktyabrda başlayan müharibə çox digər dövlətlərin təsiri ilə, hansı ki hər belə deyək də böyük güclər sülhün yaranmasının tərəfdarı idilər. Hər iki dövlət arasında sülhün bağlanmasının tərəfdarı idilər. Lakin bu günləri biz demək bölgədə, regionda baş verən prosesləri analiz edəndə görürük ki, hələ ki İsraillə Fələstin və yaxud da Həmas və bildiyiniz kimi Həmasdan sonra da Hizbullah qruplaşması da İranın təhlükəsindən bu müharibənin içərisində yer aldı və onu qeyd etmək istəyirik ki, görünən odur ki, hələlik sülh məsələsi burada aktual deyil. Nə üçün? Bir şey qeyd etmək istəyirəm ki, və sizin bu mətbuatdan da qeyd elədiyiniz kimi Netanyahunun Amerika Birləşmiş Ştatlarına etirazı. Bilirsiniz ki, müharibə başlayandan sonra Benjamin Netanyahu'ya qarşı İsrailin öz içərisində, əhalidə böyük etiraz, demək, etiraz apardığı bu siyasətə etirazlar əmələ gəldi və günü bugün də həmin etirazlar davam edir və bildiyimiz kimi bir neçə hətta düzdür əsas figurlardan olmasa da hərbi demək kontingentdə yer alan yüksək rütbəli İsrail hərbiçiləri müharibənin dayandırılması üçün hətta öz postlarından istifada verdilər. Və Amerikanın İsrailə bildiyiniz kimi hərbi yardımı davam edir. Yəni bunu özləri də həm birbaşa, həm də dolayısı ilə təsdiq elədilər. Yəni siz də qeyd elədiniz, demək NATO samitində də qeyd olundu bu barədə ki, Amerika tərəfi hələ də İsrailə silahların verilməsində demək dayandırmayıbdır. Yəni lazım olan silahlarla təchiz. Əslində İsrailə bir o qədər də silaha, yəni kənardan alınacaq silaha ehtiyac yoxdur. Çünki bilirsiniz ki, dünya silah sənayesinin əsas mərkəzlərindən biri İsraildir və İsrail kifayət qədər müasir silahlara sahibdir. Və nəzərə alsaq ki, bu günlərin bu müharibə, yəni artıq qlobal bir müharibə çevrilibdir. Yəni miqyasına görə, nəyə görə deyirəm? Çünki deməli, müharibə nəticəsində xeyli sayda tələfat var. Müharibə hər zaman insan itkisi ilə, xüsusilə də sivillərin itkisi ilə, ölümü ilə nəticələnən bir prosesdir. Heç kəs istəməz ki, çünki biz bu müharibəni zaten yaşamışıq öz həyatımızda, yəni Azərbaycanda biz müharibəni yaşamışıq. Biz bilirik ki, bunun nə qədər hansı ağrı acıları var, hansı problemlər yaradır, infrastrukturun məhv olması və onunla bərabər ölkə iqtisadiyyatının nə qədər geri atılması prosesi olur və xüsusilə də insan etkisini qeyd eləmək istəyir. Yəni, mən bir statistikanı nəzərdə çatdırmaq istəyirəm ki, son, yəni, oktyabrın 7-sindən, yəni İsraillə Həmas arasında baş verən bu müharibənin acı nəticələri göz önündədir. Belə ki, bugünə qədər, yəni dünənə olan məlumata görə artıq 37.400 nəfərə yaxın şəxs, vətəndaş həlak olmuşdur Fələstin tərəfindən və 85.300 nəfərə yaxın da yaralı vardır. Yəni bu böyük demək ki rəqəmlərdir. Yəni heç də kiçik rəqəmlər deyil və nəzərə alsaq ki həlak olmuş insanların, yəni 37.400 nəfərin yarıdan çoxu, 15-16.000-dən artığı sivil insanlardır və qadınlar və uşaqlardan ibarətdir. Ona görə də bu müharibənin tezliklə dayanması, sülhün əldə olunması, razılığa gəlinməsi istənilən belə deyək də, bir arzudur. Lakin son açıqlamalar istər İsrail tərəfinin və istər də həm də Həmas tərəfinin açıqlamalarına biz nəzər getirsək, görərik ki, doğrudan da hələ ki bu bölgədə sülhdən söhbət gedə bilməz. Və bayaq mən qeyd etdim, bir daha qeyd etmək istəyirəm ki, artıq dünya fərqli bir müstəviyə gəlmişdir. Yəni dünya güzləri dünyanın yenidən bölüşdürülməsi prosesini start vermişlər. Yəni bu indiki dövr deyil, biz yaxın şərqdə baş verən prosesləri nəzərə alsaq, yəni həmin dövrdən başlayaraq ta bugünə qədər bu proses var. Deməli davam edir. Yəni dünyanın yenidən bölüşdürülməsi artıq bilirsiniz ki, bu iki dəfə dünya müharibəsinə səbəb olmuşdu, birinci və ikinci dünya müharibəsində və artıq ona görə o nöqteyi nəzərdən də demək ki, İsrail-Fələstin
arasında baş verən bu müharibəni də dünyanın yenidən bölüşdürülməsi prizmasına yanaşırlar. Və bir şey də qeyd etmək istəyirəm ki, həmin müharibə gedən ərazi, həmin müharibə gedən bölgə və biz həm yaxın şərqi də nəzərə alsaq, bilirsiniz ki, bu ticari yolun üzərindədir. Yəni, şərq-qərb ticarət yolunun üzərindədir. Bilirsiniz, bu dəhliz, üç dəhlizdir, yəni bir həm dediyimiz ərazidən keçən, qırmızı dənizdən keçən demək dəhliz və şimal dəhlizi və bir də orta dəhliz, hansı ki, Qafqazdan keçir. Mən dünyanın yenidən bölüşülməsi prosesini ona görə qeyd elədim ki, bu günləri proseslər artıq Qafqaza doğru yönəlmişdir. Yəni, Cənubi Qafqazda söhbət gedir, orta dəhlizdə söhbət gedir. Yəni, dünyanın gücləri, böyük dövlətlər artıq demək ki, Qafqaz uğrunda savaşa da giriblər. Və bu İsrail məsələsində, yəni İsrail-Fələstin müharibəsində qeyd elədiyim kimi tərəflərin bir-birinə qarşı istifadə elədiyi ritorika yaxın zamanlarda sülhün baş tutmayacağından xəbər verir. Belə ki, İsrail tərəfi də qeyd elədi ki, demək, Həmas, həmçinin tək İsrail, bilirsiniz ki, Amerika Birləşmiş Ştatları və öz fikirləri, demək, müharibə haqqında Amerika Birləşmiş Ştatlarına böyük güclü super dövlətdir, super güclü və Amerika Birləşmiş Ştatlarının bu müharibəyə müdaxilə edərək dayandırılması kimi müraciətlər olur və Amerika Birləşmiş Ştatları da bildiyiniz kimi özünün xüsusi bir cavabı var, yəni qırmızı xətt hələ keçilməyibdir və bu nöqteyi nəzərdən qeyd etmək istəyirəm ki, Amerikanın bu fikri, yəni həmin o Amerika üçün bəlli olan o qırmızı xətt keçilməyənə qədər bu proses davam edəcəkdir. Və bu artıq dünəndən başlayaraq, sırağa gündən başlayaraq artıq liman ərazisi qurulmağa başlayıbdır. İsrail hərbi kontingent tərəfindən, silahlı qüvvələr tərəfindən və demək müharibə daha da dərinləşməyə doğru davam edir. Ümumiyyətlə, Anar bəy, mən tamam ayrı bir bucaqdan sualı verdim, amma çox yaxşı oldu ki, belə ətraflı məlumat verdiniz müharibə ilə bağlı. Amma görünən nədir? Görünən odur ki, dünya gücləri müharibələrin dayandırılması əvəzinə, burada təbii ki, bir çox maraqlar var, silahların, sursatların satılması məsələsi var. Siz bayaqları qeyd elədiniz İsraillə bağlı. Amma təkcə İsrail bir münaqişə ocağı deyil axı. Burada Ukrayna-Rusiya müharibəsi var. Cənubi Qafqazda artıq anonsları verilir. Mən elə məhz o məsələyə toxunmaq istəyirəm ki, Cənubi Qafqazda da vəziyyətin yaxşı olmayacağı ilə bağlı müxtəlif politoloqlar açıqlamalar verirlər. Və istər-istəməz bugün, dünən Fransaya olan Xarici İşlər Nazirliyinin bəyanatı var, Müdafiə Nazirliyinin bəyanatı var ki, əgər burada müharibə, hər hansı bir münaqişə ocağı yaranarsa, Fransa və eyni zamanda da Ermənistan məsuliyyət daşıyacaq. Və anonslar verilir, amma dünya gücləri bu münaqişələrin qarşısını almaq üçün hansı addımları atırlar? Bizim gördüklərimiz odur ki, heç bir addım atılmır, sadəcə üzdə bir danışıqlar gedir, amma əslində silahların satılması, hərbi sənayenin gücləndirilməsi, baxın, Avropa İttifaqı da bununla bağlı 5 illik bir plan qəbul edibdir ki, bu istehsalı artırmaq lazımdır. Məqsəd nədir? Əslində siz doğru buyursunuz. Yəni mən də bayaq şunda qeyd elədim. Dünya güclərinin prosesə, yəni dünyanın artıq yenidən bölüşülməsi prosesinə start verilibdir. Yəni biz nəzərə alsaq ki, həmin o dünya gücləri dünyanın bölüşdürülməsini öz arasında, yəni münaqişəni yaradan həmin o dünya gücləri olduğunu biz nəzərə alsaq, onda biz kimdən imdad uma bilərik ki? Yəni, hər bir dövlətin bilirsiniz ki, öz həm siyasi, həm iqtisadi maraqları var. Xüsusilə həmin o dünya gücləri dediyimiz dövlətlərin, yəni Amerika Birləşmiş Ştatlarının, Fransanın, bölgədə yəni bizim müttəfiqimiz, qardaşımız olan Türkiyənin və s. Yəni, hər bir dövlətin iddiası olan dövlətin özünün maraqları var. Hər kəs, hər bir dövlət, xüsusilə Azərbaycanda öz maraqları kontekstindən çıxış edir. Yəni, Cənubi Qafqazda baş verən prosesləri biz nəzər salsaq, bunu biz, demək, fərqli bir pəncərədən bunu analiz etməliyik. Nədir bu məsələ? Bilirsiniz ki, uzun müddətdir ki, Azərbaycan Ermənistan işğalçıları tərəfindən işğal olunmuşdur. Yəni, 30 il müddətinə qədər, 28-30 il,
Əgər biz bunu 92-ci ildə, 91-ci ildə götürsək və 20-ci ilə qədər, 20-ci il vətən müharibəsinə qədər olan dövrünü götürsək, 28-29 il müddətində həmin dediyimiz o dünya gücləri, açıq söyləmək, yəni müəyyən məsələlər var ki, bunları biz deməkdən çəkinməməliyik. Bilirsiniz ki, ATƏT-in Minsk qrupu belə bir qurum yaradılmışdır və həmin qurumda da o dünyanın gücləri dediyimiz dövlətlər təmsil olunmuşdur. Amerika Birləşmiş Ştatları idi, Fransa idi və Rusiya Federasiyası idi ki, yəni bu dövlətlər münaqişənin sülhlə həll olunması üçün Minsk, ATƏT-in Minsk qurumunu yaratmışlar. Və bunların da missiyası Ermənistan-Azərbaycan münaqişəsi, Dağlıq-Qarabağ münaqişəsi, həll olunması, yolunun həll olunması və qısa bir müddətdə hər kəs öz deməli öz ərazisinə sahiblənməli və münaqişə yolundan tənzimlənməlidir. Yəni bunların prioriteti budur. Yəni qurumun yaranmasında məqsəd budur. Lakin biz nə gördük? Yəni bu 28-30 il keçən müddət ərzində həmin bu güclərin, həmin bu dünya güclərinin Azərbaycana və Ermənistana mütəmadi turist səfərlərindən başqa biz belə deməli əsaslandırsaq və belə qeyd eləsək, turist səfərlərindən başqa fərqli bir şey görə bilmərik. Çünki heç bir sülh əldə olunmadı. Əvəzində 30 il müddətində Azərbaycan torpaqları işğalda qaldı və 30 il bu 94-cü il sülh müqaviləsi, atəşkəs müqaviləsindən sonra hətta bizim 6000-ə qədər şəhidimiz oldu. Yəni demək ki, həmin dövlətlərində öz maraq. Və bu günləri o maraqlar artıq Qarabağ müharibəsi, şanlı Azərbaycan ordusunun şücaəti sayəsində Qarabağ torpağı işğaldan azad olundu və tək Qarabağ torpağı deyil, bu günləri bilirsiniz ki, artıq Qazağın Ermənistan ərazisində, yəni olan Ermənistan tərəfindən işğal olunmuşdur, kəndi də artıq Azərbaycana qayıdıbdır və bu həmin ərazilərdə artıq demarkasiya işləri yekunlaşmaq üzrədir. Çünki bildiyiniz kimi bu kəndlər bizə qaytarılandan sonra artıq həmin ərazilərdə sərhəd dirəkləri də basılıbdır. Bu yaxınlarda demək mətbuatlar işıqlandırıldı, göstərildi. Həmin ərazilər artıq dirəklər basılıbdır, tikanlı məhdlər çəkilibdir. Yəni münaqişə artıq çözülməlidir. Lakin bayaq qeyd elədim, dünyanın fərqli dünya güclərinin məsələlərə fərqli yanaşmaları var. Və qeyd elədim, qərblə şərqin, yəni ümumi bütün müharibələr, bütün belə deyək, qarşı durmalar hamısı iqtisadi maraqlar üzərində qurulubdur. Yəni dövlətlər öz iqtisadi maraqlarından çıxış edirlər. Bu günləri də bir şey qeyd etmək istəyirəm ki, həmin şimal dəhlizi, dediyimiz şimal dəhlizi artıq belə deyək, tam qərb belə deyək, deməli şərqlə qərb arasında olan bu şimal dəhlizi bir o qədər effektiv deyil. Bilirsiniz ki, Rusiya ərazisindən, Belarusiya və Ukrayna ərazisindən keçən bir yoldur. Həmin dəhliz bu günləri Rusiya və Ukrayna arasında baş verən müharibələr olaraq bir o qədər işlək vəziyyətdə deyil. Və qeyd etdiyimiz, bayaq haqqında danışdığımız Cənub dəhlizi, yəni Qırmızı dənizdən keçən dəhliz də bu günləri təhlükəsiz deyil. Çünki orada da müharibələr gedir, orada da qan tökülür, orada da qarşı durmalar var, orada da mövqe savaşları var. Mövqe dediyim, yəni böyük güclərin mövqe savaşları, yəni dəhlizə kimin nəzarət eləməsi uğrunda döyüşlər başlayıbdır. Yəni bu iki dəhliz artıq öz effektivliyini itirdiyindən bu günləri dünya gücləri fokuslanıbdır. Demək ki, Çindən başlayaraq Avropaya, Qərbə gedən yolu Zəngəzur dəhlizi adlandırır. Biz bunu Zəngəzurdan keçirək, Qafqazdan keçən yoldan, yəni dəhlizdən, orta dəhlizdən. Və bu orta dəhliz uğrunda da bu günləri biz görürük ki, həm Amerika Birləşmiş Ştatları, həm Fransa, həm Rusiya Federasiyası, həmçinin digər ölkələrdə maraqlar var. Lakin bizim də Azərbaycan dövləti olan öz maraqlarımız var. Yəni biz də öz maraqlarımızdan çıxış edərək ərazidə bizə yaxın olan, yəni bizim mövqeyimizi hər zaman regionda hər zaman müdafiə edən və nəinki regionda, dünyada da bizim mövqeydən çıxış edəcək tək dövlətimiz var. Bilirsiniz ki, qardaş dövlət Türkiyə, Türkiyənin maraqları, Azərbaycan maraqları ulaşdığından biz də dövlət olaraq marağımız da var ki, bu dəhliz, yəni qısa bir müddətdə Zəngəzur dəhliz açılsın, orta dəhliz açılsın və bu orta dəhlizə nəzarət funksiyası da
bizim öz həm bizdə, həm belə deyək, Zəngəzur dəhlizi bilirsiniz ki, Ermənistan arasından keçdiyinə görə razılaşmaya əsasən, yəni onlar razılaşmasına əsasən o vaxt 20-ci ildə nəzərdə tutulmuşdu ki, Rusiya qoşunları həmin əraziyə nəzarət edəcək və bunu onu da qeyd etmək istəyirəm ki, o razılaşma artıq qüvvədən düşmüş kimi hesab olunur. Belə ki, artıq Azərbaycanla Ermənistan arasında münasibətlər bir qədər yumşalmağa doğru gedir. Yəni artıq qeyd etdiyimiz kimi sülh müqaviləsinə hətta Ermənistan tərəfindən, Nikol Paşinyan tərəfindən də dəfələrlə səsləndirilən bir fikir ifadə etmək istəyirəm ki, biz hətta bir ay içərisində, bir aydan sonra da sülh müqaviləsini imzalaya bilərik. Bildiyiniz kimi, sülh müqaviləsinin müəyyən detalları, şərtləri razılaşdırılıbdır. Lakin razılaşdırılmayan məqamlar var. O məqamlardan biri də hansı ki, Azərbaycan tərəfi bunu ısrarla qeyd edir ki, Ermənistan Konstitusiyasında olan qonşu dövlətlərin ərazisinə, qonşu dövlətlərə ərazi iddiası maddəsi həmin Konstitusiyadan çıxana qədər, yəni çıxmamış, Azərbaycan və Ermənistan arasında sülh müqaviləsi imzalana bilməz. Yəni Azərbaycan tərəfinin net təklifi, tələbi bundan ibarətdir. Və bildiyiniz kimi bunun üçün bunun da referendum vasitəsilə ancaq eləmək mümkündür. Ona görə qeyd etmək istəyirik ki, sülh müqaviləsi, qısa müddətdə sülh müqaviləsi olmasa belə çərçivə belə deyək sülh sazişi imzalana bilər. Və Ermənistanın da bildiyiniz kimi Nikol Paşinyan hakimiyyətinin də bu prosesin daha tez başlanmasına məqsədi bilirsiniz ki, daha ən çox Azərbaycan tərəfi zaten bunu istəyir. Çünki biz qalib tərəfik, yəni erməni qoşunları ümumiyyətlə Azərbaycan ərazisindən həmin o yaraqların hamısını çıxartmışıq və biz artıq diktə edən tərəf bizik. Biz bunu dəfələrlə çıxışlarımıza da qeyd eləmişik və Azərbaycanın da öz mövqeyi bəllidir ki, Azərbaycan bu günləri Cənubi Qafqazda lider ölkədir. Yəni bu üç dövlətin ən güclüsü, həm iqtisadi, həm hərbi, həm demoqrafik cəhətdən nəzərə alsaq ki, ən böyük və ən güclü dövlət Azərbaycandır. Yəni burada baş verə biləcək proseslər, Cənubi Qafqazda baş verə biləcək proseslər hansılar haqqında ki, biz danışırdıq ki, dünya güclərinin, dünya dövlətlərinin burada marağı var. Bu Azərbaycanın iştirakı olmadan və Azərbaycanın müttəfiqi olan Türkiyənin iştirakı olmadan hər hansısa bir prosesin baş vermə ehtimalı belə deyək, bir o qədər də yüksək deyil. Və bu günləri siz də qeyd elədiniz, artıq bölgə qaynayır, region qaynayır və region səslənən fikirlər müharibə retorikasından. Yenidən müharibə başlaya bilər, yenidən Ermənistan silahlanır. Bildiyiniz kimi Fransa dövləti ilə Fransa dövləti hər zaman Ermənistanın arxasında dayanıbdır, himayədar olubdur. Bəzən üzdə olmasa da gizlində, son dövrlər isə açıq-aşkar surətdə artıq biz tərəfin mövqeyi ifadə edərək Ermənistanı müdafiə edir. Və son siz qeyd elədiyiniz həmin müraciətlər, yəni Ermənistan bilirsiniz ki, erməni lobbisinin ən böyük fəaliyyət göstərdiyi ölkələrdən biri də Fransa. Fransa dövlətində ermənilərin sayı çoxdur və belə deyək, Daşnaksutun partiyasının və Daşnaksutun əsas özəyi Fransada yerləşdiyi üçün, yəni oradan ilhamlandığı üçün, oradan qidalandığı üçün hər zaman Fransanın Ermənistana dəstəyi olub. Və bu son baş verən proseslər haqqında bir qədər danışmaq istəyirəm. Yəni son dediyiniz bayaqdan qeyd elədim, üzərində baş verən proseslər. Yəni bildiyiniz kimi son dövrlər Paşinyan ümumiyyətlə 18-ci il hakimiyyətə gəldikdən sonraki dövrdə onun kursu, siyasi kursu, qərb yönlü siyasi kursu oldu. Rusiya ilə əlaqələrin kəsilməsi, Rusiya qoşununun Ermənistan ərazisindən çıxarılması və onun əvəzində qərb qoşunlarının, qərb dövlətlərinin, ordularının Ermənistana yerləşdirilməsi istiqamətində Paşinyanın çabaları görsənir. Yəni, belə deyək, bu günləri bunun məqsədi Rusiyanı bölgədən çıxartmaq. Bilirsiniz ki, demək 102-ci ordu günlərdə yerləşdirilməsi və 45-ci ilə qədər sərhədlərin qorunması məsələsini qeyd etmək istəyirik bu yerdə ki, müqavilə var Ermənistandan Rusiya arasındakı Rusiya sərhədlərinin, Azərbaycan Ermənistan sərhədlərinin ümumiyyətlə Rusiya qoşunlarının qorunması ilə əlaqədar olaraq.
Həmin uğurun, çünki biz Paşinyanın da retorikasında tez-tez buna rast gəldik ki, artıq sülh, Azərbaycanla biz sülh mərhələsinə yaxınlaşmışıq. Sülh danışıqları artıq səmərə verməyə başlayıb və bizim Azərbaycanla aramızda olan sərhəddə Rus qoşunlarının demək dayanmasına ehtiyac yoxdur. Və son dövrlər bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarına nüfuzlu nümayəndələrin tez-tez Ermənistan'a səfərləri var. Yəni bilirsiniz, yaxınlarda dövlət katibinin köməkçisi James O'Brien, ondan sonra dövlət katibinin idarə etmə və resurslar üzrə müavini Richard Verma və dünən ya sırağa gün demək ki, Dövlət Departamentinin ticarət və biznes üzrə xüsusi nümayəndəsi Sara Morgenthau demək ki, Ermənistana səfərləri olubdur. Ardıcıl dayanmadan Amerika Birləşmiş Ştatlarının yüksək rütbəli məmurları, nümayəndələri tez-tez bilirsiniz ki, Ermənistana səfər edir. Bu səfərlərdə məqsəd bayaq qeyd elədiyim kimi, Ermənistan uzun illər, ta hələ bu günə qədər də Rusiyanın forpostu olmuşdur. Bunu biz yəni altını çizərək deməyə ehtiyac yoxdur. Yəni bütün dünya, hər kəs bilir ki, Ermənistanda fəaliyyət göstərən bütün belə deyək, zavod, fabrik, ümumiyyətlə işləyən nə varsa, bütün hər bir şey Rusiyanın himayəsi altındadır və Rusiyanın tərəfindədir. Yəni Rusiyanın belə deyək, balansındadır. Çünki zaman-zaman qaz satışından Ermənistanın Rusiya qarşısında borclanması nəticəsində Rusların qarşılığında müəyyən obyektlər, zavodlar, fabriklər və yaxud da digər iqtisadiyyatın digər sahələrinə Rusiya tərəfindən əl vurulur. Və bildiyiniz kimi iqtisadi cəhətdən bunu demək yenə də qeyd etmək istəyir ki, iqtisadi cəhətdən Rusiyadan asılı vəziyyətdədir Ermənistan. Və mən belə düşünürəm ki, bu iqtisadi asılılığın aradan qaldırılması üçün, yəni Ermənistanı Rusiyanın korpusundan çıxartmaq üçün, iqtisadi asılılıqdan, iqtisadi buxovdan qurtarmaq üçün Amerika Birləşmiş Ştatlarının bu nümayəndələri, xüsusilə gəlinən nümayəndələrin hər biri danışıqlarda istəyir, Vermont'un və son səfər Morgenthau'nun səfərini biz nəzərə alsaq ki, bu birbaşa ticarət və biznes üzərindədir və həmçinin demək Ermənistanla demək Amerika Birləşmiş Ştatlarında iqtisadi ticari əlaqələrin demək yaradılması barəsində razılığa gəliblər və həmçinin Sara Morgenthau çıxışında qeyd edib ki, biz şərait yaradacağıq ki, Ermənistan istehsal elədiyi məhsulların dünya bazarına, Avropa bazarına çıxarılmasında heç bir maneə ilə rastlaşmasın. Yəni, bunlar da qeyd etdiyim bu faktorların hamısı onu göstərir ki, Amerika Birləşmiş Ştatları xüsusilə səy göstərir, canfəşanlıq göstərir bu məsələdə ki, Ermənistanın Rusiyadan asılılığı azalsın. Lakin Amerika Birləşmiş Ştatlarından fərqli olaraq burada bölgədə bilirsiniz ki, Fransada artıq söz sahibi olmaq uğrunda, yəni Fransada bölgədə öz dominantlığını qoymaq istəyir. Yəni burada mən də varam kimi təşəbbüsdə bulunmaq istəyir. Və lakin onu qeyd edək ki, Amerika Birləşmiş Ştatlarından fərqli olaraq Fransanın Ermənistanla yaxınlaşması ticari iqtisadi tərəf boyutda deyil, hərbi boyutda. Və bu yaxınlarda Erməni rəsmilərinin də qeyd elədiyi kimi biz hətta biz Fransa ordusunun, yəni Fransa ordusunun Ermənistanda Rusiya ordusunun Fransa ordusu ilə əvəzlənməsinə çalışırlar əslində. Bunu qeyd etmək istəyirəm mən. Altıncı cavab qeyd etmək istəyirəm ki, Rusiya ordusu çıxsın yerinə erməniləri daha çox müdafiə edən və onların havadarı olan Fransa ordusu ərazidə yerləşsin, bu regionda yerləşsin. Və bildiyiniz kimi Ermənistan Müdafiə Naziri də Fransada görüşdəydi və müəyyən razılaşmalar əldə olundu, müəyyən silah alışı ilə əlaqədar olaraq müqavilələr imzalandı və son olaraq demək özü Sezar, özü yeriyən artilleriya qurğusunun Ermənistana verilməsi haqqında
deməli, müqavilə imzalandı. Bildiyiniz kimi həm keçən, belə deyək də, Fransanın, ümumiyyətlə, tək Fransanın deyil, həm belə Hindistanın, yəni Ermənistana biz bilirik ki, 2020-ci il Vətən müharibəsində erməniləri torpağımızdan, işğalçıları torpağımızdan qovub çıxardanda bu Vətən müharibəsində Ermənistanın arxasında dayanan dövlətlərdən bir əsası Rusiya, Fransa və Hindistan da qeyd eləmək olar ki, Hindistan da Ermənistana müəyyən silah yardımları göstərmişdi. Və dediyim məsələ nədən ibarətdir? Ermənistana bilirsiniz ki, məlum idi ki, keçən il oktyabrda bəyan edildilər ki, Fransa tərəfində ki, Ermənistana verilən silahlar müdafiə xarakterli silahlar. Yəni, əsasən hücum xarakterli silahlar verilmir. Lakin bu günləri, bu artıq bütün dünya mətbuatında çıxılan ki, Fransa Ermənistanla müqavilə imzalayıb, Sezar özü yeriyən artilleriya qurğusunu demək Ermənistana tədarük etmək istəyir. Yəni bu da bildiyiniz kimi artıq Fransanın bir militarist siyasət həyata keçdiyinin göstəricisidir. Mən bu mübahisəni nə üçün gətirdim? Yəni Amerika Birləşmiş Ştatlarının Fransanın bölgədə fərqli mövqelərdən çıxış elədiyini göstərmək üçün bu mübahisəni gətirdim ki, Fransanın məqsədi burada ordu yeritmək, ordu saxlamaq, demək, hücum silahları Ermənistana vermək və s. və ilaxır. Lakin Amerika Birləşmiş Ştatlarının burada göndərdiyi nümayəndələrin əsas danışıq predmeti iqtisadi sferada, iqtisadiyyatın Ermənistan iqtisadiyyatının inkişaf etdirilməsi, Orta Dəhlizin inkişaf etdirilməsi. Bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarının demək, dövlət katibinin köməkçisi bura gələrkən, Ermənistana səfərdə olarkən o sülhün indiki qədər yaxın olmadığı, heç olduğu heç bir dönəm olmamışdı. Belə bir fikir ifadə elədi, belə bir fikir səslənirdi. Bunun da səbəbi nədir? Çünki tarixi bir şərait yetişibdir. Bildiyiniz kimi, siz də qeyd edəniz bayaqların bu günləri tək yaxın şərqdə və tutaq ki, Qafqazda, Cənubi Qafqazda deyil, həm də əsas müharibə cəbhəsi Rusiya-Ukrayna müharibə cəbhəsidir ki, Rusiyanın da bu günləri həmin ərazidə Ukraynanın müharibə aparması Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması üçün tarixi şəraitin yetişdiyinə bir işarədir. Çünki Rusiya başı qarışıb, belə deyək, Ukraynanın olan müharibə, çünki son dövrlər bildiyiniz kimi Ukraynanın Rusiya müharibəsində Avropa dövlətləri və Amerika Birləşmiş Ştatları verdiyi silahların xüsusilə müdafiə silahları idi. Lakin son qərardan sonra artıq surətdə Ukraynaya həm hücum silahları da verilmişdir və həmçinin həmin hücum silahlarından istifadə haqqı da tanınmışdır. Bu günə qədər həm Avropa Birliği dövlətləri, hansı ki həm maddi, həm hərbi yardım göstərildi Ukraynaya, həm də Amerika Birləşmiş Ştatları hücum silahlarından istifadəni qadağan etmişlər Ukrayna dövlət üçün. Lakin bu günləri bir müddətdir artıq hücum silahlarından Ukrayna bildiyiniz kimi ciddi istifadə edir. Yəni Rusiyanın bir çox şəhərlərini artıq vurubdur və bu yaxınlarda da həmçinin PUA-lardan istifadə edərək demək ki, Rusiyanın hərbi belə deyək, neft sənayesi sahələrini hədəf alır və bu da Rusiyanın iqtisadi cəhətdən çöküşünün sürətləndirilməsinə hesablanmış bir addımdır. Və o nöqteyi nəzərdən qeyd etmək istərdim ki, Azərbaycan və Ermənistan arasında sülhün əldə olunması Rusiyanın digər cəbhələrdə də, yəni müharibə apardığı dönəmdə həm də Cənubi Qafqazda proseslərə müdaxilə eləmək şansı aşağı olduğu üçün sülh prosesi əslində belə deyək ki, tarixi zamanı gəlib çatmışdır. Sülh Anar Bey, bir prosesi. mən burada müdaxilə eləmək istəyirəm. Son Buyurun. məlumat kimi yayılıbdır. Deməli, Rusiyanın özü də Xarici İşlər Nazirliyi
Ermənistan Fransadan silah almasına münasibət bildiribdi. Onu həm də tamaşaçılar bu haqda məlumatları olsun. Qərb silahlarının tədarükünün vəziyyəti yaxşılaşdıracağı region tanımıram deyibdi. Bunu Rusiya Xarici İşlər Nazirinin müavini Mikhail Galuzin Ermənistan Fransadan Sezar haubitsaları almaq planlarını şərh edərkən bildirib. Qeyd edək ki, Ermənistan Fransa ilə Sezar özü yeriyən haubitsan. Bu, siz izahını verərsiniz yəqin ki, özü yeriyən deyirlər bununla bağlı. Bu necədir? Yerdə özü yeriyəndir də yəqin. Yəni özü dronlar kimi funksiya yerinə yetirir. Xeyr, bu özü yeriyən yerin üzərində bu təkərləri olan amma idarə olunan, yəni pilotsuzdur da, yəni pilotsuzdur. Bəli. Pilotsuzdur və avtomatikdir. Bəli, bu artilleriya qurğusudur. Artilleriya qurğusudur. O qaubitsalar sinifinə aiddir dediyiniz kimi, yəni bu maşınların təkərli texnikanın üzərində yerləşdirilir. Yəni bir yerdən digər yerə daşınması çevikdir. Ona görə özü yeriyən ona görə deyirlər ki, yəni bir yerdən digər yerə daşınması daha rahat, daha çevik olduğu üçün. Deməli, Anar bəy, çox maraqlıdır ki, Rusiyada Xarici İşlər Nazirliyi bununla bağlı öz etirazını bildirdi. Bilirsiniz, ümumi bir məqam, sanki elə bil maraqların toqquşduğu bir məqam var. Biz də buna etiraz eləyirik, Rusiya da buna etiraz eləyir. Rusiya bizə görə etiraz eləmir, Rusiya özünə görə etiraz eləyir. Çünki o başa düşür ki, siz bayaqları forpost dediniz Ermənistana və o başa düşür ki, əlindən çıxır. Yəni, istər-istəməz Ermənistanın qərbə meyilliyinin artması, Fransaya meyilliyinin artması bir növ, siz bildiniz, bu KTMT məsələsi də ortaya gündəmə gəldi, Ermənistan oradan çıxmaqla bağlı. Dəfələrlə Mariya Zaxarova bununla bağlı, deməli, xəbərdarlıqlar eləyib, dövlət kimi yaşamayacaqsınız deyib. Amma bütün bunlara baxmayaraq, Ermənistan sanki ikili, üçlü, dörtlü oyunun içərisinə özünü atıbdır. Bu tərəfdən sülh müqaviləsi ilə bağlı danışıqlar aparır, o biri tərəfdən o, necə deyərlər, bizim işğal altında qalan kəndlərimizi geri qaytarır, sülh müqaviləsi haqqında danışır, amma buradan Ermənistanla, Hindistanla müqavilələr bağlayıb hərbi texnika alır. Nəyə hazırlaşır? Yəni, Rusiya ilə heç bir təhlükəsi yoxdur. Rusiya ilə illər uzunu bir yerdə əsrlər boyu dövlət olaraq yaşamağının səbəbkarı Rusiyadır. Yəni, təhlükə oradan gəlmir. Azərbaycan da elan eləyir ki, mənim heç bir torpaq iddiam yoxdur. O zaman nəyə hazırlaşır Ermənistan? Fransa bu yardımı nə üçün görsədir? Görünən odur ki, Cənubi Qafqazda bir münaqişə zonası yaratmaq istəyirlər. Bunun üçün də təbii olaraq Ukrayna-Rusiya müharibəsinin sonu çatmalıdır, deyilmi? Hansı ağılsız bir dövlət iki cəbhədə müharibə aparar? Kim apara bilər bunu? Bəli, mən bu barədə qeyd elədim, az öncə çıxışımda bunu vurguladım, bu ifadəni ki, bəli, Rusiya tək iki cəbhə deyil, tək Ukrayna deyil. Nəzərə alsaq ki, Rusiya qoşunları həm də yaxın şərqdə var, həm də Afrikada var. Bunları nəzərə alsaq, biz görərik ki, bəli, həmçinin Rusiyaya tətbiq olunan bu iqtisadi, siyasi sanksiyalar artıq Rusiyanın əvvəlki Rusiya olmadığını ortalığa çıxardı. Bilirsiniz ki, Ukrayna ilə Rusiya arasında başlayan, yəni Ukraynanın ilhaqı ilə başlayan Rusiya müharibəsi, Rusiya arsenalında olan silahların böyük bir qismi yox. Yəni, hələ Sovet dönəmindən Rusiya miras qalmış silahlardan da istifadə edib bitiribdir. Və bu günləri müasir silahların istehsalı üçün Rusiyanın iqtisadi imkanları tükənir. Və bunu, belə deyək, bunu hiss edən Rusiya, bildiyiniz kimi, artıq fərqli mövqelərdən çıxış eləməyə başlayırdı və səhv etməncə bu gün, yoxsa dünən Rusiya prezidenti Vladimir Putinin Şimali Koreyaya səfəri var. Siz təsəvvür edirsiniz, Rusiya prezidenti Şimali Koreyaya səfər etdi. Və yəni, və yaxud da ki, Çinlə əlaqələr, və yaxud da ki, İran İslam Respublikası ilə. Yəni, bu günləri qütbləşmə var. Bəlkə qeyd elədim, dünyanın yenidən bölüşdürülməsi prosesi başlayır. Və həmin o prosesdə yenidən bölüşdürülmə artıq iqtisadi dəhlizlərin ipək yolu, əvvəllər bu formada səslənirdi. Keçmiş zamanlarda bilirsiniz ki, ipək yolu adlanırdı, ipək yoluna nəzarət və s. Və o qeyd etdiyim yollardan, dəhlizlərdən biri də Şərq-Qərb dəhlizinin ən bu günləri optimal və ən sərfəli marşrutu
Cənubi Qafqazdan keçəndir. Yəni Çindən, Qazaxıstandan, Türkistandan keçərək Qafqazdan, Cənubi Qafqazdan və Avropaya doğru olan bir dəhlizdir. Və bu dəhlizin də Şərqi Zəngəzurdan belə deyək, Zəngəzur dəhlizi adlandırdığımız dəhlizdir. Və bu dəhlizə nəzarət uğrunda mübarizə gedir bu günlər. Bayaq qeyd elədim mən, 2020-ci il 10 noyabr müqaviləsinin şərtlərindən biri də dəhlizə Rusiya qoşunlarının, yəni Zəngəzur dəhlizinə Rusiya qoşunlarının nəzarəti qeyd olunmuşdur. Lakin Ermənistan tərəfi, Rusiyanın, təbii ki, bu tək Ermənistan tərəfinin deyil, bayaq adını çəkdiyimiz digər böyük güclərin, böyük dövlətlərin, Fransanın xüsusilə və Amerika Birləşmiş Ştatlarının xüsusilə təkidi və tələbi ilə həmin əraziyə bu dövlətlərin nəzarət eləsinlər. Yəni, bu dəhlizə həmin dövlətlər nəzarət eləsinlər. Yəni, bu nöqtəyi nəzərdən artıq Qafqazda, Cənubi Qafqazda, belə deyək, qeyd olunduğu kimi alovlanmaq üzrə. Lakin bir şey qeyd etmək istəyirəm. Mən çıxışımızın əvvəlində qeyd etdim ki, Cənubi Qafqazın həm siyasi, həm hərbi cəhətdən ən güclü dövləti Azərbaycandır. Yəni, bu günləri bilirsiniz ki, bu yaxınlarda büdcə layihəsində baxıldı bu barədə. Biz hər zaman demişik ki, bizim coğrafi mövqeyimiz elə bir yerdə yerləşir ki, bizim ətrafımızda Azərbaycanı sevməyən dövlətlər, yəni Azərbaycana qarşı xüsusi bir, belə deyək, patoloji nifrəti olan dövlətlər yaradır. Biz qeyd etmək istəyirik Ermənistanı, hansı ki, hər zaman Azərbaycan ərazi iddiasında bulunmuşdur. Çünki zaman-zaman Azərbaycan ərazilərinin havadarları sayəsində Fransa xüsusilə və yaxsında gelirlərdir. Rusiyanın dəstəyi ilə Azərbaycan ərazilərini zaman-zaman qopardıqdır, öz dövlətini yaradıqdır Azərbaycan torpaqlarında. Şimalda Rusiya, cənubda İran və s. Yəni, biz bu dövlətlərdən... Çox təəssüf, Anar bəy, bizim sərhədlərimiz öz torpaqlarımızdır. Çox təəssüf. Bəli. Bəlkə də dünyada belə bir ikinci dövlət yoxdur. Mümkündür. Bəli. Mən sadəcə Anar bəy, bayaqları qeyd elədim bu Sezar özə yeriyən deməli texnikası ilə bağlı. Mən indi onun şəkillərini tamaşaçılara ən azından bir anlayış olsun ki, söhbət hansı silahlardan gedir. Mən onu göstərmək istəyirəm. Yəni axtarışa verəndə bu silahlar çıxır və mənim diqqətimi nə üçün, nəyə görə çəkdi bu silahlar? Bunlar uzaq hədəflər üçün nəzərdə tutulmuyor. Mən bilmirəm, bu Rusiyaya yönəli alınmış silahlardırsa, Rusiyaya gedib çatan silahlar deyil. Deyil, deyil. Və o zaman, deməli, hədəf yenə də bizik. Belə çıxır, deyil mi? Bəli, yəni biz ona görə mən qeyd etmək istəyirəm ki, Azərbaycan öz büdcə layihəsində də hər zaman hərbi xərclərə xüsusi önəm verir. Bu günləri də Azərbaycanın büdcəsinin müəyyən hissəsi, böyük bir hissəsi hərbi xərclərə, silahlanmaya, ordu quruculuğuna istiqamətlənibdir. Yəni, buna da biz könüllü olaraq getmirik. Biz, bayaq qeyd elədiyim faktorları nəzərə alaraq, məcburi qaydada biz özünü müdafiə üçün məcburuq ki, silahlanmaya və özümüzü xarici düşmənlərdən qorumaq üçün və zaman-zaman fürsət düşən kimi ərazimizə hücum etmək istəyən, belə deyək, ətraf dövlətlərdən qorunmaq üçün biz hərbi büdcəmizi kifayət qədər, yəni hərbi büdcəmizə kifayət qədər vəsait alırıq. Və bu günlərdə bilirsiniz ki, Azərbaycan dünyada belə strateji partnyorlarından biri də İsrail dövlətidir. Çünki bəs mən qeyd elədim İsrailin hərbi sənayesi barəsindəki dünyaya ən çox və ən müasir silahların istehsalı və satışını təşkil edən bir dövlətdir. Və bizim müqaviləmiz var İsrail dövləti ilə ki, biz İsrail dövləti ilə hərbi və iqtisadi müttəfiqimizdir İsrail dövləti və biz Fransa və yaxud da digər Rusiya və yaxud da Hindistan bu kimi dövlətlər nə qədər silahlandırsalar da Ermənistanın, biz onlardan daha müasir və daha belə deyək, yeni texnologiyanın təchiz olunmuş silahlara sahibik və getdikcə də yeni-yeni silahlar alınmasına qeyd etdiyim kimi vəsait
xərclənir. Və o ki, qaldığımız Sezar Özyeğin artilleriya qurğusunun uzaq məsafənin vurulmaması, ümumiyyətlə müharibə şəraitində artilleriya qurğularının həm hücumda, həm müdafiədə xüsusi bir mən yəni mütəxəssis olmasam da xüsusi özünə məxsus yeri və mövqeyi vardır. Ki bu özü yeriyən artilleriya qurğularının xüsusilə, çünki dediyim kimi bu özü yeriyən artilleriya qurğusu bir hədəfə bir nöqtədən atəş açır və sonra yerini dəyişir başqa bir nöqtəyə, digər nöqtəyə və s. və s. Yəni onun üstünlüyü manevr etmək qabiliyyətindədir. Və Sezar özü yeriyən artilleriya qurğusu da hücum təyinatlı olduğu üçün bunu buna görə də yəni həm Azərbaycan Müdafiə Nazirliyi, həm də elə Azərbaycan rəsmi şəxslərinin çıxışlarından siz yəni münasibətindən biz gördük ki, Fransa dövlətinə xəbərdarlıq forması da, ümumiyyətlə nota forması da olmasa, buna yaxın bir formada məlumat göndərildi ki, Fransanın regionda sülh prosesini əngəlləmək uğrunda mübarizəsi var. Nəinki sülhün əldə olunması. Bayaq qeyd etdiyim, əslində bu barədə geniş informasiya verdim. Yəni ki, bölgədə olan dövlətlərin maraqları kontekstində. Amerika Birləşmiş Ştatları, Rusiya, Fransa və s. və ilaxır. Və həmçinin bizim müttəfiqimiz olan Türkiyə. Yəni, dediyim ondan ibarət ki, Fransanın və Rusiyanın məqsəd və məramı sülhün əldə olunmamasıdır. Və olunmamasına səbəb də ondan ibarətdir ki, onlar öz mövqelərini bu bölgədə, regionda qoruyub saxlamaq istəyirlər. Biliriz ki, Azərbaycanda Rusiyanın demək olar ki, mövqeyi sıfırlanıbdır. Son tüm məramlarda artıq sentyabra qədər, son qalıq varsa 5 nəfər, 3 nəfər və hansısa bir tərbiyyət yerində, o da sentyabra qədər, dediyimiz kimi, Azərbaycan ərazilərini tərk edir. Yəni, Azərbaycan ərazisində faktiki olaraq heç bir Rus əsgəri və yaxud da Rus texnikası qoşunu olsun. Yoxdur. Amma Anar bəy, vəziyyət elədir ki, sanki adam, nə bilim, çalışırsan deyəsən ki, Rusiyanın sülh məramları ölkədən çıxmasın. Yəni, vəziyyət o dərəcədə gərginləşir. Biz nə fərqi var ki, bu imperiyanın o təsir dairəsindən çıxıb digərinin təsir dairəsindən düşək? Biz Azərbaycan apardığı siyasət, dövlət siyasəti. Yəni, mən bir məsələni qeyd edeyim burada. Sizin bu sözünüzə əlavə olaraq mən bir məsələni xüsusilə qeyd eləmək istəyirəm ki, bizim dövlət rəsmiləri, hətta cənab İlham Əliyev öz çıxışında qeyd eləmişdi ki, Azərbaycanla Ermənistan arasında bağlanacaq sülhdə biz vasitəçi istəmirik. Yəni, hər hansısa bir üçüncü qüvvənin bu prosesdə iştirakının tərəfdarı deyilir. Amma üçüncü qüvvələr də silahlandırır axı, Anar bəy. Üçüncü qüvvələr də silahlandırır. Silahlandırır, olsun. Yəni, silahlandırma bu təbiidir. Biz buna qarşıyıq. Yəni, ümumiyyətlə dünyada silahlanmaq qarşıyıq. Dünyada müharibələrə qarşıyıq. Amma bayaq qeyd elədim, o silahlanır, əvəzində Azərbaycan tərəfində silahlanır. Bu demək deyil ki, o Ermənistan tərəfi silahlanır və Azərbaycan durub gözləyir ki, görən Ermənistan nə vaxt silahlanıb bitəcək və bizə Amma hücum İsrailin çox üzr istəyirəm, Anar bəy, biraz burada paradoks yaranır. Sadəcə onun elə bil ki, açıqlamasını istəyirəm. Necə ola bilər ki, biz İsraildən deyirik ki, müasir texnologiyaya malik o hərbi sursatlar alırıq, amma İsrail buradan çıxır, danışır, deyir ki, Amerika Birləşmiş Ştatları bizə hərbi sursat baxımından yardım, dəstək verirdilər, indi vermirlər. Yəni, bu dərman bilirsə özünə istifadə eləyər də, yəni bunu Azərbaycan üçün nə üçün verir? Bir, ikincisi də bu vermək deyəndə biraz belə düzgün anlaşılmır. Satır, yəni satır. İsrail Azərbaycana hərbi texnologiyasını satır. Burada ola bilər, mən yenə deyirəm ki, əgər həqiqətən də o müasir texnologiya sayılırsa, bu bir variantdır. Ki, yəni Azərbaycan özünü bundan qoruyur. Mən bircə o verilişimizin də axırına yaxınlaşır. Bayaqları mən bu informasiyanı deməli Xural TV-də paylaşmışam. Çox maraqlıdır ki, məsələn, Serbiyanın prezidenti Aleksandr Vučić İsveçrənin mediasından çox maraqlı bir açıqlama verib. Deyib ki, mən 3-cü dünya müharibəsindən yox, ciddi qarşı durmadan danışıram. İnanıram ki, biz bundan çox da uzaqda deyilik. Yəni 3-4 aydan çox deyil və bunun daha tez baş verməsi riski var. Nəyi əsaslanıb deyir bunu? Deyir ki, Qərb Ukraynada uduzmağa tab gətirə bilməz.
Amerika Birləşmiş Ştatları və NATO üçün bu geosiyasi vəziyyətin pisləşməsi deməkdir. Həmçinin Putin müharibəni udursa, hər şeyini itirəcək. Hər iki tərəf kartla hər şeyi ortaya qoyub. Heç kəs məğlubiyyəti özünə rəva görmür. Buna görə də mən açıq şəkildə bəyan etdim ki, biz əsl fəlakətə yaxınlaşırıq. Və məntiqlidir. Deyilmi? Çox məntiqlidir. Həqiqətən də Rusiya-Ukrayna müharibəsi başlayanda çox o necə deyərlər, dərinə gedən, uzaq görən siyasətçilər var idi ki, bunun sonu bitməz və Rusiyanı düzgün qiymətləndirən, dəyərləndirən. Məsələn, Qərb necə fikirləşdi ki, biz gücləri birləşdirəcəyik, kifayət qədər vəsaitimiz var, biz bu müharibəni udacaq. Amma Rusiyanın da elə məqamları var ki, məsələn, Hitler Germaniyası, o Almaniyası uda bilmədi Rusiyanı. Bilirsiniz nəyə görə? Çünki daha çox vətənpərvərlik hissi ilə yetişdirilir insanlar. Daha çox, necə deyərlər, tələbatları yoxdur. Müharibədə əgər söhbət vətəndən gedirsə, elə Cejava deyib irəli gedən bir millətlər, bu hesablanmadı. Və bugün də heç kəs deyə bilməz ki, həqiqətən də NATO burada qalib gələcək, yoxsa Rusiya qalib gələcək. Yəni, bunu da ortaya qoyan yoxdur. Amma bununla belə yenə də Cənubi Qafqaza əl uzadırlar. Bununla belə Ermənistanı silahlandırırlar. Rusiyanın tamamilə bu bölgədən sıxışdırılıb çıxarılması üçün əllərində nə qədər vəsait varsa ortaya qoyublar. Mən nə üçün bu məqama toxunuram, Anar bəy? Hər bir halda Azərbaycan üçün təhlükə var, istər şimaldan, istər qərbdən. Yəni, necə deyərlər, əhəmiyyəti var Azərbaycan üçün ki, hansı dövlətin təsir dairəsində ola bilərik, təsir dairəsindən düşə bilərik. Bayaqdan iqtisadi layihələrdən danışdınız, Zəngəzur dəhlizindən danışdınız. Ümumiyyətlə, necə deyərlər, uzaq şərqlə bağlı olan projələrdən danışdınız ki, çox böyük layihələrdir və artıq, necə deyərlər, milyardlar demirik, trilyardlar demirik. O rəqəmi dilə almaq mümkün deyil ki, hansı pullardan söhbət gedir. Təbii olaraq regionda mövqeyini gücləndirən tərəflər, dövlətlər buradan qazanc əldə edəcəklər. Bəs biz nə edəcəyik? Söhbət Azərbaycandan gedir. Biz nə edəcəyik? Bu burulğanın içərisində bizim bundan çıxış yolumuz, biz təkcə Ermənistanla mübarizə aparmayacaq, müharibə aparmayacaq. Artıq necə Rusiya Ukrayna ilə, tək Ukrayna ilə müharibə aparmır, ola bilsin ki, gələcəkdə də Azərbaycan ümumiyyətlə, təkcə Ermənistanla deyil, bir çox dövlətlər, pərdə arxasında gizlənən dövlətlərlə müharibə aparsın. Bilirsiniz, siz bayaq qeyd elədiniz, bu sizin fikirlərini qeyd elədiniz. Bəli, doğrudan da, yəni bu günləri Rusiya və Ukrayna arasında baş verən müharibə elə bir səviyyə gəlib çatıb ki, bu hər iki tərəfin, söhbət Rusiya və tərəf dediyim Rusiya və Avropa Birliyi qərb qüvvələrindən söhbət gedir. Çünki bu dünya hər kəsə bəllidir ki, Ukrayna dövlətini həm bayaq qeyd etdik, həm maddi, həm hərbi təhsis təminatı hansı dövlətlər tərəfindən təmin olunur. Ona görə mən qərb dövlətlərinin hər iki tərəf dedikdə bir tərəfdə qərb dövlətləri, digər tərəfdə isə Rusiyanı nəzərdə tuturam. Və təhlükəli hədd ondan ibarətdir ki, artıq hər iki tərəf nüvə silahlarının istifadə məsələsini gündəmə gətiriblər. O ki, qaldı, siz bayaq Hitler Almaniyasının daha doğrusu SSR-ni məlum etməməsi məsələsində bu fərqli bir məsələdir. O fərqli olan ibarət ki, Hitler Almaniyasının məlum etməsində əsas faktor ikinci cəhbənin açılması idi. Yəni, İngiltərənin, Amerika Birləşmiş Ştatlarının bu ikinci müharibəsində yer almasından sonra Hitler Almaniyası məlum etməsində düzgar olur. Və qaydaq bizim bölgəmizə. Qafqaza. Həmçinin Ukrayna haqqında mən bir şey qeyd etmək istəyirəm ki, Ukrayna müharibəsi başlayanda bizim belə bir fikrimiz var. Yəni, gündəmdə olan belə bir fikir var. Şəxsən, mən öz adıma deyirəm ki, Rusiya bu müharibəyə sürüklənirdi. Yəni, Rusiya bu müharibəyə istəyərəkdən girmədi. Yəni, bu müharibəni istəyən tərəflər var. Dediyimiz digər güclər, böyük güclər var. Ki, bu da Rusiyanın hesablanmışdır. Rusiyanın iqtisadi və hərbi cəhətdən zəifləyib, parçalanmasına, dağılmasına və s. və ilaxır. Və mən həmin dövrdə belə bir fikir daha üzərində basaraq qeyd etmək istəyirəm ki, Rusiya, Ukraynanın müharibəyə başlarında artıq nə üçün? Məğlubiyyət ondan ibarət ki, baxın, Rusiya 3 gün, 3 və yaxud da 1 həftə və yaxud da maksimum 1 ay ərzində öz hədəflərinə satacağını qarşısına qoymuşdur.
hədəf olaraq, məqsəd olaraq. Lakin gördüyünüz kimi 2022-ci ilin fevral ayının 24-də başladı müharibə. 2 il, bir neçə aydır ki, yəni 2 ildən artıq ki, davam edir, hələ müharibə bitmir. Düzdür, biz onu qoyduq kənara ki, bu müharibə kütləvi insan qırğınları ilə nəticələndi, bu Ukraynanın ərazisinin tarmar olunması ilə, infrastrukturunun məhv olması ilə, iqtisadiyyatın çöküşü ilə və s. nəticələnir, bu faktik olaraq mümkün. Amma həmçinin eyni zamanda Rusiya iqtisadiyyatının da çöküşü, Rusiya hərbi sənayesinin də çöküşü və Rusiya derdiava kimi dünyada belə deyək, böyük güc olaraq görsənməsi sindromunu sındırdı. Və bu hətta Ukraynanın içərilərinə doğru. Bildiyiniz ki, bu son dövrlərdə Xarkov və digər istiqamətlərdə Rusiyanın müəyyən üstünlükləri var idi, hücumlar eləmişdi, müəyyən mövqelər əldə eləmişdi. Lakin qeyd etdiyimiz kimi, Ukrayna artıq hücum silahlarından istifadəyə demək, qoyulmuş qadağa götürüldükdən sonra artıq Rusiya geri çəkilməyə başlamışdı. Yəni, artıq müharibə, belə deyək də, güc müstəviləri artıq bərabərləşir. Və Rusiyanın da Ukrayna üzərində qələbə çalması, müharibənin olması mənim üçün absurd kimi göstərir. Çünki hələ Qərb dövlətləri tam dəstək vermir. Bilirsiniz ki, zaman-zaman Zelenskinin də açıqlamaları olur. Vladimir Zelenski də açıqlamalarında Qərbdən şikayətlənir ki, necə ki, Netanyahu şikayətlənirdi. Ki, Qərb bizə lazımı dəstəyi, hərbi dəstəyi göstərmir. Bunun zamanı var, zamanı çatanda da, yəni gəldim ki, həm hərbi, həm digər dəstək göstəriləcəkdir. O ki, Bəs qaldı nəyi bölgədə. gözləyirdilər ki, Anar Bey? Nəyi Ben gözləyirlər? gözlədiyim odur ki, Yox, sizi demirəm. gözlədiyim Yəni nəyi zaman gözləyib dəstək vermirdilər ki? Rusiyanın çöküşünü gözləyirlər. Rusiyanın çöküşü, məsələn, Qərb dövlətləri, Rusiyanın məğlub, belə deyək də, parçalanaraq, dağılaraq məğlub olması istəmir. Çünki Rusiyanın üzərindən çox getdikcə, Rusiya artıq, bayaq mən qeyd elədim, artıq Çinə doğru meyillənir. Yəni, belə deyək, Qərb dövlətləri, NATO dövlətləri, xüsusilə Amerika Birləşmiş Ştatları Rusiya ərazisinin Çin tərəfindən işğal olunmasını, yəni zəbt olunmasını tərəfdarı deyil. Ona görə prosesi elə yön də aparır ki, Rusiya tədricən zəifləsin, tədricən zəifləsin və eyni zamanda da həm də Çinin avucuna düşməsin. Yəni plan Mən ona çox üzr istəyirəm, bir dənə informasiya var. Kim Çindən Ukrayna savaşı ilə bağlı açıq mövqe ortaya qoyulub. Nə deyib? Deyib ki, biz Ukraynada suverenliyi, təhlükəsizlik maraqlarını, eləcə də ərazi bütövlüyünü qorumaq üçün xüsusi hərbi əməliyyat keçirən Rusiya hökuməti, ordusu və xalqı ilə dəstək və həmrəy olduğumuzu bildiririk. Deməli, Şimali bunu... Onun zaten Rusya'dan başka destekçisi ve hemrey olduğu başka bir devlet yoktu. Başka neye bilek çıkıyor? Kimsenin, yani ben belki dedim, gör Rusya hansı vaziyette düşük ki, kimsenin imdat umur, silah almak için gidip oraya. Ben hiç Bu da bir açıklamam yoktu. əməkdaşlıqdır da Anar Bey. Yəni Yani elə emekte olsun. fikirləşməyək ki, o deyir ən əvvəl qiymətləndirmək lazımdır da. Yəni hamı bilir ki, məsələn Şimali Koreya hansı texnologiyalara malikdir və hədəfi nədir? Yəni bunu küçümsəmək də olmur. Elə Çinin özünü də küçümsəmək olmaz, onu da Melahat Hanım, Şimali Koreyanı, siz hədəfi deyirsiniz, mən hədəfi olmayan bir dövlət olaraq nəzərdə tuturam. Yəni, o hədəfi olmayan bir ölkədir. Şimali Koreya, O ora bir qorxulu deyil məktəbdir. mi? O daha çox təhlükəli deyil mi? Hər zaman təhlükə saxla bilər, nüvə silahına sahibdir, təhlükəli ola bilər. Amma kimsənin Şimali Koreyanın bu günlər işi yoxdur. O öz sərhədlərini bağlayıb, dünyada təzyiq olunmuş formada, öz, belə deyək də, nə iqtisadiyyatı, nə hərbisi, nə filanı, nə bəsmekanı, texnologiyası inkişaf eləməyən geridə qalmış bir ölkədir. Yəni, onun imdad umacağı dövlət də, dediyim kimi, ancaq Rusiyadır. Görün, Vladimir Putin ən sonda əl attığı, imdad yeri bildiyi ölkə Şimali Koreya oldu. Yəni, bunun bu tərəfi yoxdur. Yəni, bütün dünyada, hətta hər bir da olmayan və ən sonda mənim dövlətlərdən biridir. Hansı ki, demək
Hansı ki demək bu dövr Bəli, eşidilirsiniz. Danışın siz. Anar Bey, söhbət könüllü təsir altına düşməkdən getmir. Məcburi təsir altına düşməkdən gedir. Kaynağından koparmak meselesi. Faaliyete başlayandan sonra ki buna maraqlıdır Amerika Birleşik Devletleri de ve bundan sonra burada hem iktisadi hem de siyasi dividend kazanç elde edecektir Azerbaycan. Çox sağ olun. Çox sağ olun Anar Bey, maraqlı bir müsahibə üçün. Biz yəqin ki bu Siz sağ olun. mövzunu növbəti verilişlərimizdə də davam etdirəcəyik. Təşəkkür edirəm. Ben teşekkür ederim. Və deməli müsahibimiz Ümid Partiyası sədrinin müavini Anar İsayev idi. Onunla gündəm müzakirə etməyə çalışdıq. Xatırladım ki, verilişimiz ərəfəsində səsləndirilən məlumatlar haqqında daha ətraflı xural.com saytından öyrənə bilərsiniz. Xuralın X platformasının TikTok, Facebook, Instagram, Telegram səhifələrini Xural TV-nin YouTube kanalında izləməyi, bəyənib paylaşmağı unutmayın. Bir də onu unutmayın ki, hər bir izləyicimiz bizim üçün dəyərlidir. Bizi izləməyə davam edin ki, vaxtınız vaxtımız hədər getməsin. Sağ olun.